istənilən halda, yəni həbsdə saxlanılan şəxsdir, bu virusla bağlı yüksək risk qrupuna daxildir. Məhz biz vəsadətin əsaslarından biri də o idi ki, yüksək risk qrupuna daxil olduğu üçün həbs qəti imkan tədbiri dəyişilsin. İyulun 24-də Nizami Rayon Məhkəməsində Milli Şuranın Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqublunun cinayət işi üzrə məhkəmənin hazırlıq prosesi keçirilib. Prosesdə iki vəkil Elçin Sadıqov və Aqil Layıcov Tofiq Yaqublunun hüquqlarını müdafiə edib. Vəkil Layıcov bildirir ki, hazırlıq prosesində bir neçə vəsadət qaldırılsa da, hakim onların heç birini təmin etməyib. Bugün Tofiq Yaqublunun cinayət işinin Nizami Rayon Məhkəməsində hazırlıq iclası başlayıldı. Hazırlıq iclasında bizim hazırlıq iclasına xas olan bir neçə vəsadətimiz oldu. Vəsadətlərdən biri cinayət işinin bəraət verici əsaslarla xitam verilməsi idi və onun dərhal həbsdən azad olunması idi. Təmin olunmadı. Bundan sonra maşının qaytarılması yönündə, yəni maşının Tofiq bəyin həyat yoldaşına qaytarılması, çünki onun adında etibarnamə var. Biz bu vəsadəti istintaq yoluna vermişdik, çünki həmin maşın satılmalıdır və ailənin ona ehtiyacı var və o da təmin olunmadı. Üçüncü vəsadətimiz həbs qəti imkan tədbirinin dəyişilib alternativ imkan tədbirlərinin seçilməsi ilə bağlıydı. Məhkəmə bunu da təmin etmədi və nəticə olaraq hazırlıq iclasının baş tutmuş hesab olunmasına qərar qəbul etdi. Məhkəmə baxışı 5 avqust saat 11-ə təyin etdi. Tofiq bəyin özü necə? Tofiq bəyin özü yaxşı idi. Yaxşı idi, salamları vardı hər kəsə. İstər iddia istintaq yerində olsun, istər məhkəmə hazırlıq iclasında olsun. Yəni, imkan var, qəti olaraq rədd edir. Daha sonra Nigar Həzi atasının məhkəmə prosesi ilə bağlı öz fikirlərini bildirib. Onu qeyd edeyim ki, mən məhkəmə zalına biraz məhkəmədən 5 dəqiqə sonra daxil oldum, gec oldum və mən daxil olunda məlum oldu ki, məndən qabaq orada bir olay olub. Tofiq Yaqublu özünün iş materiallarını gətirib və o qovluqda öz iş materiallarını o cinayət işinə alındı ki, şərəfsizliyin ifşası. Amma qanunsuz olaraq penitensiar əməkdaşları onun materiallarını alıb əlində baxış keçirəndə və bunda onun mübahisə yaranıb. Halbuki çox qanunsuz olaraq onlar müdaxilə ediblər, onun əlindən almaq istəyiblər. Bu zaman hakim işə qarışıb, halbuki hakim tərəfsiz olmalıdır və heç bir, yəni bu onu göstərir ki, bəli, bu iş siyasi işdir, siyasi sifarişidir. Hakim də Tofiq Yaqubunun kim olduğunu bilir, şəxsiyyətinin kim olduğunu çox gözəl bilir. Tofiq Yaqub orada qeyd edir ki, mənim telefonumda, mən deyir, həbs olunan günü demişəm ki, telefonu mənim anamın əlindən sumkaya qoyduq, ya da çantasından zorundan alıblar. Bu bir öz qanunsuzluq, quldurluq. İkincisi, Tofiq Yaqubu ki, mən dəfələrlə dönə dedim ki, cinayət işinin sübutu mənim bir telefonumdakı videodadır. Müstəntiq düz 2 aydan sonra telefona baxış keçir və bu Tofiq Yaqubunun iştirakı olmadan bunu edir. Və qeyd edilir ki, mən telefonun parolunu aça bilmədim, ona görə yəni gətirmədim. Nigar Həzi atasının asma xəstəsi olduğunu və onun təcridxanada vərəm və hepatit C xəstələri ilə eyni otaqda qaldığını bildirir. O, əlavə edir ki, pandemiyanın tüğyan etdiyi dönəmdə həm yaşına, həm də xəstəliyinə görə Tofiq Yaqublu risk qrupundadır və məhkəmə bunu nəzərə almalıdır. Yenə vərəm xəstələri ilə, hepatit C xəstəsi ilə bir yerdə qalıb və bildirdi ki, onlar bilməyəm, o türmə jargonundan qeyd elədi ki, ikisi də rəsmi 54-dür, yəni onların psixikində problemlər var, həmin yanda qalan məhbuslar. Eyni zamanda həmin adamlar vərəm xəstəsidir. Ata da həm yaşlı olduğuna görə, xüsusilə asma xəstəsi olduğuna görə, belə bir pandemiya vaxtında virusun tüğyan elədiyi bir vaxtda o ən ciddi risk qrupuna daxil olan adamlardandır ki, yəni onun, o ümumiyyətlə həbsxanada olası deyil, əgər həbsxana yəni, salıblarsa da bu vəziyyətdə orada saxlayası deyilər, bu birbaşa onun həyatına təhlükədir.